Astara rayonu növbəti şəhidini qarşıladı. Astara rayonu Motla Yataq kəndinin şəhidi Ağayev Əhəd Bilaloğlu son mənzilə izdihamla yola salındı. Həmin dəfindən olan görüntüləri sizlərə təqdim edirik. Şəhidlər ölməz, vətən bölünməz. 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 Hamı bir yerdə. Şəhidlər ölməz, vətən bölünməz. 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 Ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Allahüzzinen emt aleyhim gayril maksubi aleyhim ve la dallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahu semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme salli ala. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alaminirrahmanirrahim. Malik yevmiddin. Sen de razı olsun. Allah Kur'an-ı Kerim'de buyurur, şehitler diridir, şehitler ölmür, şehitler hemişe yaşar. Ve kıyametin gününe kadar da şehitler yaşayacak. Aziz kardeşler, bildiğiniz gibi sentyabr ayının 27'sinde növbəti Ermeni təxribatının karşısı alınmasıyla alaqədar bütün cəbhə boyu Müzaffer ordumuz əks hücuma keçmişdir. Silahlı qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbəri ilə bu müddətdə şanlı ordumuz zəfər tarixi yazır. Bu tarixdə şəhidlərimizin müstəsna xidməti var. Bir aydan biraz artıqdır ki, vətən müharibəsi gedir. Bu dövrdə Əhəd kimi qəhrəman əsgərlərimiz Füzuli rayonunu, Cəbrayıl rayonunu, Zəncilan rayonunu, Qubatlı rayonunu 200-dən çox yaşayış məntəqələrini erməni tapdağından azad etmişdilər. Və həmin ərazilərdə şanlı bayrağımız dalğalanır. İnşallah yaxın gələcəkdə bizim işğal altında qalan Laçın rayonumuz, Kəlbəcər rayonumuz, Şuşa, Qankəndi, Xocalı, digər yaşayış məntəqələrində Ali Başkomandanımızın rəhbəri ilə qələbə çalacağıq və şanlı bayrağımız o torpaqlarda dalğalanacaqdır. Qələbə bizimlədir. Mən rayon rəhbəri kimin hər birimizə özlərin təşəkkürümü bildirirəm ki, bu birliyə görə birlikdəyik, bir yerdəyik və biz birlikdə qələbə çalacaq. İcazənizlə şanlı bayrağı mən şəhidimizin qardaşına təqdim edeyim və deyim, başını dik tutcunan qürurlu ol, sənin qardaşın, bizim əzizimiz bu qısa müddətdə bilirsiniz ki, Əhəd öz əzəsi ilə könüllü gedib, öz gücünü o erməni quldurlarına göstərdi. Qürurlu ol və fəxr edirik ki, bizim bu cür qəhrəman övladlarımız vardır. Vatan sağ olun, mən də bir iki kəlmə demək istəyirəm ki, mən də 1-ci Qarabağ müharibəsi veteranıyam. Bir qardaşım da könüllü olaraq o vaxt gedib 1-ci Qarabağ müharibəsi veteranıdır. Bəlli olsun. Həqiqətən belə hiss edirəm ki, qanda varmış könüllülük. Əhəd qardaşım da könüllü yazdırıb indi vətən yolunda şəhid oldu. Yenə deyirəm vətən sağ olsun. Şəhidlərin qanı inşallah yerdə qalmayacaq. İnşallah. Olsun Qarabağ Azərbaycan. Allah şəhidimizə və cümlə şəhidlərimizə rəhmət eləsin. Amin. Və ali Muhammed və hakkı Muhammed və bil-fatihə.
Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinâ sirâtel müstakîm. Sirâtel lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Cümle şehitlerimize rahmet eylesin. Bütün bizim kahraman evlatlarımız bu problemi istemir bunlara yaşadılar. Bunlar firavan veriyor. İnşallah olur. Olur. Sağ ol. Sağ ol. Allah'ın babalarını saklasın. Amin ya Rabbi alamin. Amin ya Rabbi alamin. Onun firavanlık sağlamlığını onun evlatlarına versin. Amin ya Rabbi alamin.